Ürək xəstəlikləri təkcə böyüklərdə yox, həm də uşaqlarda və körpələrdə bir çox fərqli formada rastlanır. Körpələrdə və uşaqlarda görünən ürək xəstəlikləri anadan gəlmə və ya sonradan qazanılan ola bilər. Ürək klapanlarında, ürək divarlarında və ürəyi tərk edən əsas damarlarda baş verə bilər. Ürək strukturunda olan qüsurlar müxtəlifdir. Bəzi anadan gəlmə ürək xəstəlikləri ciddi sağlamlıq problemlərinə səbəb olmasa da, digərlərində həyatı təhlükə yarada bilər. Anadan gəlmə ürək xəstəliklərinin müxtəlif simptomları var. Bu simptomlar müntəzəm müayinələr zamanı və valideynlər onları fərq etdikdə diaqnostik ola bilər. Əsas onlar yeni doğulmuş və körpəlik dövründə yorğunluq, tərləmə və süd əmə bilməmək. Buna görə də kökəlməkdə çətinlik çəkməklə nəticələnir. Tez-tez nəfəs alma, çətin nəfəs alma nəticədə göyərmə, dodaqlarda, üzdə, dəridə, barmaqlarda və ayaq barmaqlarında mavi bənövşəyi görünmə, ürək döyüntüsü, asan yorğunluq, döş qəfəsində ağrılar əsas əlamətlər arasındadır. Ümumilikdə inkişaf pozğunluğu və körpənin narahatlığı simptomlara əlavə edilə bilər. Uşaqlarda anadan gəlmə qüsurlarının təsirindən də müxtəlif ritm pozğunluqları yaranır. Yəni, ürək düzgün şəkildə yığılmır. Əlimizi nəbzimizə qoyan zaman ardıcıl deyil, müxtəlif formada döymələr müşahidə oluna bilir. Bunlar da vaxtında aşkar etmək çox vacibdir. Həmçinin uşaqlarda müxtəlif dərmanların, antibiotiklərin qəbulundan sonra da ritm pozğunluqları müşahidə oluna bilir. Anadan gəlmə ürək xəstəliklərinin müalicəsi, ürəyin zədələnmə dərəcəsi, uşağın yaşı, ümumi vəziyyəti kimi faktorlar nəzərə alınmaqla həyata keçirilir. Ürəkdə kiçik qüsurlar uşaq böyüdükcə özünü düzəldə bilər. Belə hallarda uşağın ciddi ürək problemi olmadığı halda müalicəyə ehtiyac olmur. Ürək ölçüsünün genişlənməsinə, ürək funksiyasının tamamen zəifləməsinə gətirib çıxarda bilər. Qüsurlar vaxtında aradan qaldırılmadıqda çox ciddi ürək çatışmazlığına, çox ciddi ritm pozğunluqlarına gətirib çıxarda bilər. Qeyd edək ki, anadan gəlmə ürək qüsurlarının əksəriyyəti övladımızın erkən ürək inkişafı zamanı bilinməyən səbəblərdən yaranır. Ancaq müəyyən ekoloji və genetik risk faktorları anadan gəlmə ürək qüsurlarında rol oynaya bilər. Bu faktorları belə sadalamaq mümkündür. Məxmərək, hamiləlik dövründə ananın yaşadığı məxmərək, körpənin ürək inkişafında problemlər yarada bilər. Həkiminiz hamiləlikdən əvvəl bu viral xəstəliyə qarşı immunitetinizi test edə bilər və immunitetiniz yoxdursa, peyvənd edilə bilərsiniz. Şəkərli diabet konsepsiyasından əvvəl və hamiləlik zamanı diabetinizi diqqətlə idarə edərək anadan gəlmə ürək qüsurları riskini azalda bilərsiniz. Hamiləlik diabeti ümumiyyətlə körpənizdə ürək qüsuru inkişafı riskini artırmır. Hamiləlik dövründə qəbul edilən bəzi dərmanlar anadan gəlmə ürək qüsurları da daxil olmaqla anadan gəlmə qüsurlara da səbəb ola bilər. Hamilə qalmazdan əvvəl həkiminiz qəbul etdiyiniz dərmanların tam siyasını nəzərdən keçirməlidir. Genetik testlər dölün inkişafı zamanı belə qüsurları aşkar edə bilər. Əgər artıq anadan gəlmə ürək qüsuru olan bir uşağınız varsa, bir genetik məsləhətçi gələcək uşağınızın oxşar xəstəliyə tutulma ehtimalını proqnozlaşdıra bilər. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.